Salam hörmətli izləyicilər. Söz verdiyim kimi bugün mən göstərmək istəyirəm şpaklevka prosesi necə baş verir. Düzdür, mən videonu biraz geç çəkdim. Gələr əvvəlcədən sizə göstərərdim. Amma növbəti videolarda əgər bu kiməsə maraqlı olsa mütləq mən sizə elə bir video hazırlayacağım ki, orada sıfırdan, yəni dəmiri necə işləmək lazımdır, dəmirin üstünə necə və nədən sonra şpatlevkanı çəkmək lazımdır. Bugün isə mən sizə göstərəcəm ki, və başa salacaq şpatlevkanın çəkmə prosesi, şpatlevkanın qatılmasını və bunu düzgün şxorkalanmasını. Deməli, şpatlevkanı çəkmə prosesi 100 qram şpatlevkaya təxminən 2-3 qram biz katalizator qatmalıyıq. İndi sizə onu göstərəcəm. Ondan sonra əgər bizim detal, bizim batağımız çox dərindirsə, bəzi ustaları götürür şpatlevkanı qatandan sonra birbaşa detalın üstünə yaxır. Yəni ki, birbaşa çalışır onu doldurmağa. Bu, belə eləmək qətiyyə qadağandır. Ona görə ki, biz qalın batağı bir dəfə doldurmağa çalışsaq, onun quruma prosesi 20-30 dəqiqə vaxt çəkir. Tam düzgün quruma prosesi. Həmən dəqiqələr hər şpatlevka qabın üzərində yazılır. Nəticədə bizdə kraskadakı kimi üst qat daha tez donur və bu qalın qatın altına artıq hava getmədiyinə görə orada proses dayanır və şpatlevka bizdə orada qurumamış qalır bir neçə müddətə qədər. İşimizin axırında biz onu tam şqorkalayandan sonra detallı kraskaya hazırlaşdırılandan sonra deməli şpatlevka altdan illər keçdikcə başlayır qurumağa. Həmən vaxtı isə altdan sıxılma baş verir və üst nayədən şpatlevka başlayır partlamağa. Ona görə də bəzən biz görürük ki, avtomobilə şpatlevkanı çəkiblər, işləyiblər, kraskalayıblər və bir müddət keçəndən sonra şpatlevka öz-özünə partlayır. Bəli, qalın yerdə şpatlevka partlaya bilər, məsəl üçün qapı mayəsində olana görə, çırpılan zərbəyə görə partlaya bilər. Amma hansı ki detallar daha az oynayır, məsələn, bir belə detallar da şpatlevka partlasa, yalnız düzgün çəkilməyə görə ola bilər. Bugünkü gündə, əvvəllərə baxanda bizim şpatlevkalarımız belə rus dilində desək, vodostoyki deyirlər. Yəni ki, suya qarşı çox zəifdirlər, çox həssasdırlar. Şpatlevka bugünkü gündə maçalka kimi, qopka kimi bütün nəmişliyi şpatlevkanı canına çəkir. Və biz şpatlevkanın altına kislotni qrunt istifadə eləməsək, hansı ki bizim ölkədə çox çətindir tapmaq, şpatlevkanın üzərini əgər tembolü su ilə işlənirsə, hətta şpatlevka öz dibinə həmən nəmişliyi ötürür və üstdən biz işlədik, hamısı hazırdır, qəşən qorudur, qruntladıq, amma altda nəmişliyi qalıb. Kislot ne qrunt bizi o problemlərdən xilas edir. Yəni, altda kislot qadırsa və üstündən biz şpatlevka ilə işləyiriksə, istər-istəməz nəmişliyi qalsa da belə, o dəmiri koroziya yaratmağa səbəb ola bilməz. Çünki kislot neqrun bizi ondan qoruyacaq. Və şpatlevkanı çatlamaqdan qaçmaq üçün heç vaxt detallı tam dərin yerləri bir dəfəyə şpatlevka ilə doldurmaq olmaz. Onları bir slow-slow doldurub, 20 dəqiqə, yarım saat ərzində qurudub, üstündən yenidə bir slow əlavə eləməliyik. Yəni, gördüyünüz kimi, artıq bizdə burada batıqlar bir qədər dərin idi burada da və bugünkü gündə yenə də izah edirəm, şpatlevkalar vodostoyki olmadığına görə, çox keyfiyyətsiz materiallardan hazırladığına görə çox ustalar onları usta arasında dediyi tüklü şpatlevka ilə, yəni epoksid şpatlevka ilə doldurmaq üçün onlarla qatırlar. Bu, istər-istəmiz bizim şpatlevkamızı həm doldurmağa görə bir qədər rahat olur bizim üçün yəni batıqları doldurmaq üçün. Çünki bir az sinaskası onun daha qəşəng olur, stepkası daha qəşəng olur. İ plus
Şpatlövkamız daha möhkəm olur. İndi isə şpatlövka qatılma prosesini mən sizə göstərəcəm. Gördüyünüz kimi, mən burada epoksi şpatlövkadan istifadə edirəm və sadə şpatlövkadan. Bu gördüyünüz tipik katalizatordur. Yəni, biz bunu şpatlövkaya qatmasaq, şpatlövkamız heç vaxt qurumayacaq. Yenə də quruya bilər, yəni rezin kimi olacaq, amma düzgün sümük halına gəlib çıxmayacaq. Təxminən bu qədər şpatlövkaya hava isti olduğuna görə biz çox da katalizatordan qatmırıq. Yəni, bu qədər bəs eləyir. Şpatlövkanın qatma prosesi. Şpatlövkanın qatma prosesi elədir ki, siz şpatilin üzərinə də qoyub onu qata bilərsiniz. Eyni bir şpatilin, yəni ki, texnologiya üzrə belə göstərilir. Və yaxud şpatilin üstünə qoyub belə də qata bilərsiniz. Mənə belə daha rahatdır. Şpatlövkanı qatandan sonra biz başlayırıq, çalışırıq bu bataları doldurmaq axırda batırlar. Deməli, şpatlövkaları çəkməmişdən qabaq, əgər siz detallı şpatlovmusunuz, həmən tozu yaxşı-yaxşı silmək lazımdır. Rus dilində demişkən, abjev silmək lazımdır. Ona görə ki, tozlardan əlavəsiz əlinizlə sökmüşsünüzsə, istər-istəməz əl tərəyəndə əl qatında yağlar əmələ gəlir və bu yağlar qalmaması üçün şpatlövkanın altında ki, biz abjervitindən onu abrabatka eləməliyik. Artıq gecədir, saat 12-dir, biz əl etdik işləyirik bu maşını. 3 gün ərzində bunu qutarmalıyıq. Yaxşı-yaxşı sıxmaq lazımdır ki, altında hava qalmasın. Altında hava qalsa, şpatlövkanı sürtəndən sonra biz xırda-xırda deşiklər görəcəyik. Görməsək də, artıq kraska varmaq sonra kraska o deşiklərə oturacaq. Və biz görəcəyik ki, deşiklər əməlidir. Kapadan bilmir, təzə başlayan usta bilmir ki, bu kraskalarından sonra iki deşiklər niyə görə əvvələ gəlir? Əlbəttə ki, təcrübəli çoxdan o ki, usta bu yollarda keçib və bilir ki, deşiklər şpatlövkadan olur, amma elə adamlar ki, təzə başlayan uşaqlar bilmirlər. Fikirləşirlər ki, görürsün deşiklər niyə əvvələ gəlir? Bu qantları, yəni ki, detalların stıqlarını heç vaxtı bağlamaq olmaz. Bəzi ustalar bu stıqları başlayırlar bağlamağa. Əgər oynayan stıqları biz bütün şpatlövka ilə doldursaq, maşın hərəkətdə olan zaman istər-istəməz bu detallar oynayır. Və həmən yer mütləq bizdə çatlayacaq. Çox ustalarda məsələ olur və çox ustalar həmən bu cürbəcür kantları, stıqları, detalların stıqlarını başlayırlar şpatlövka ilə bağlamaq. Bunu eləmək düzgün deyil. Əgər siz qəşək ideal stıq eləmək istəyirsinizsə, zaman çoxuyan oxşayan stıq, o zaman siz həmən stıqı şpatlövka ilə doldurun və ondan sonra sadəcə olaraq şpatilə, rezin şpatilə həmən yeri açın. Növbəti videoda